O vaxt ki xəvarislər əmrəfiyalarını kafir adlandırdılar da. Baxıb, bugünkü dövrümüzdəki xəvarislərdə buna rast gəlməmişik. Belə onlarda da bu fikir var mı? Yəni, sahabələri kafir saymaq. Məsələn, əmrəfiyalar. Yox, ümumiyyətlə, xəvarislərin, yəni xəvarislərin vəsfi bu deyil ki, onlar sahabələri təkfir etsinlər. Bu vəsf rafislərin vəsfidir. Bunu belə demək olar ki, xəvarislər, əslində bu vəsf bugünkü xəvarislərdə də var. Necə? Sahabələrin dönəmində o cəmiyyətdə, müsəlman ümməti içərisində alimlər kimlər idilər? Əli kimi, Osman kimi, düzdürmü? Bu cür sahabələr idilər, İbn Abbas və qeyriləri. Xavariclər onları təkfir edirdilər, etmirdilər. Edirdilər. Və bugünkü xavariclər müsəlman ümməti və öz cəmiyyətlərində yaşayan alimləri təkfir edirlər, təkfir edirlər. Eyni hökmdür. Düzdür, aydındır ki, sahabənin təkfiri daha ağırdır. Lakin vəsf eyni vəsfdir. Yəni, biz deyirik ki, necə ki, o dönəm, qədim xavarislər, alimsiz idilər və öz zamanlarında yaşayan alimləri, yəni sahabiləri təkfir edirdilər. Bugünkü xavarislər də eyni vəsifdədirlər. Alimsizdirlər və ümmət içərisində olan alimləri təkfir edirlər. Həmin vəsif durur yəni. Həm də xavarislərin bir vəsfi yoxdur. Yəni, ola bilsin ki, xavaricdir, ola bilsin xavaricdir, amma təkfir eləmir. Yəni, xavarislər var, bu əvvəl də olub, indi də var. Müasir dönəmdə də var. Məsələn, xavarislər var, onlar təkfir məsələsində murciyədilər. Amma xavarislər. Necə olur bu? Hə? Yox, oturmurlar da. Yəni, təkfir məsələsində murciyədilər. Məsələn, bugün Misirdə olan ixvanlar. Onlar iman küfür məsələlərində murciyədirlər. Yəni, hətta İxvan-ı Müslimin yəni, partiyası qurulanda, ümumiyyətlə, bu partiyanı quranlar içərisində xristiyanlar belə var idi. Çünki əsas məqsəd hakimiyyəti gəlmək idi. Yəni, onlarda təsəvvür edin, yəni, vəla və vəra anlayışı, Allah üçün dostluq, düşmənlik anlayışı yox idi və indi də yoxdur. Məqsəd var, o məqsədə çatmaq lazımdır və səlam. Yəni, onlar iman və küfür babında bizim bildiyimiz təkfirçilikdən uzaqdırlar. Lakin xavarislər niyə? Çünki bu olmasa da başqa vəsf var onlarda. O da rəhbərə qarşı çıxmaq, buna həris olmaq. İstər dillə, istər əlnə, istər hansı əməllərlə və s. Yəni, demək istədim budur ki, xarici olmaq üçün təkfirçi olmaq şərt deyil. Düzdür, bu Xavarizlər barədə əsas vəsifdir, amma bu olmaya da bilər. Ona görə alimlər murciyələri, bildiyimiz murciyə firqəsi ki var, klassik murciyələr, hətta bəzi alimlər murciyələri xavarizlərdən sayırlar. Baxma ki, murciyələrlə xavariz bir-birlərinə ziddir. Niyə? Çünki murciyələr də digər firqələr kimi rəhbərə qarşı xuruc etməyi icazəli görürlər ona görə. Necə? Necə yəni xeyirli xariciler? Bilmirəm. Xavariclər var edə? Xarici sözü... Bilmirəm. Bilmirəm. Ola bilsin bəlkə də. Yəni xavariclər var edə yoxdur. Xavariclər var edə nə hədislər var edə olubsa hamısı Zəm babındadır. Yəni, zəm, yəni, mədh deyil, tərif deyil. Hamısı zəm babında olan və İmam Əhməd Rəhməllah deyir ki, xavarislər barədə yeganə firqədir ki, yəni, onlar barədə varid olan hədislər qədər heç bir firqə barədə hədis varid olmayıb. Halbuki onlar Allah Rasulunun zamanında yox idilər. Necə ki, hədisdə gəlir ki, məxluqatın ən şərli olanlardır. Çünki, yəni, bilirsiniz, necədir?
bayağı dediğim kimi, yəni İslamın o zərurətlərindən bir çoxsu bu firqə ilə aradan qalxır. Can, mal, əmniyyət, ümumiyyətlə cəmiyyətdə olan əmniyyət ki var, hansı ki İslamın gəliş məqsədlərindən bunu təminləməkdir. Xavarizlər buna qarşı olan firqədir. Aydındır. Səbəb odur. Və həmçinin səbəblərdən birisi də onların qiyamət gününəcən davam etmələri. Ümumiyyətlə, hədislərə baxanda qayda olaraq xavarizlər barədə biz nəyi görürük? Onu görürük ki, onlar ibadətdə üstün olublar. Fəhimdə zəif. Onların problemi bu olub. Amma qaldı ki, onların əbədi cəhənnəm əhli olub olmamaları. Ümumiyyətlə, xavarislərin hökum barədə alimlər ixtilaf ediblər. Bəzi alimlər onları kafir görüblər bu hədislərə görə. Hədis əhlindən bəziləri. Və bu rəyi İmam Buxariyə nisbət edənlər də var. Deyiblər ki, ona görə əbədi cəhənnəmdədirlər xavarislər. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləm deyib ki, oxun şikardan çıxdığı kimi onlar dindən çıxacaqlar. Yəni Allah Rasulü onları bu cür adlandırıb, dindən çıxan. Hədis əhlindən bəziləri burayda olublar ki, onlar qiblə əhlindən sayılmırlar. Ümumən belə deyiblər. Amma alimlərin əksəriyyəti bunu deməyib. Deyiblər ki, onlar qiblə əhlidirlər. Çünki bu hədisi rəvayət edən sahabələr, o cümlədən də Əli radiyallahu anhu özü xavarisləri təkfir etməyib. Doğru olan da budur. Oxun yaydan çıxdırırken, yoxsa şikardan çıxdırırken, çünki ox gedir, batır qalır. Oxun şikardan çıxdır ki, şikardan. Şikardan, ha? Bəli. O şəkildə. Bəli, mən belə xatırlayıram. Həmçə, onlar münafiqlərdən, müşriklərdən şəhərdirlər. Necə? Münafiqlər, müşriklərdən şəhərdirlər. Bu nisbidir də. Yəni, ola bilsin ki, elə bir cəmiyyətdə ola bilər ki, müsəlman cəmiyyətinə vurduqları zərərə görə, bəli, ola bilər. Məscidə gəlib gedir, salam verir, yəni necə? Qırağa namazını qılır, elə edir ki, cəmaatda əvvəl yaxşı olar. Allah hidayət versin. Əgər məscidə gəlirsə, yəni yaxşı əlamətdə, işıq yeri var. Yox, məcburiyyətdən gəlir. Namaz vaxtı orada çoxdursa, evi hardadırsa. Belə onun ətrafında olanlar gəlir, baxın, mektabata var, 29 nəfər var. Axı, bir dənə belə bir şey oldu. Yolda gedirdim, bir adam dedi, kanist ilə mənə, görüb biraz saqqalı var. Dedim, mənim yəni maşın qalıb, benzin götürmüşəm, yəni yol üstünə. Düşürəndə elə buna söhbət düşür, cümə günü idi, cümədən çıxmışdı. Elə bir söhbət düşdü, belə elə eynə baxı dediyin temin, məscidlərdə düzgündür, mənim belə hoşum söhbət. Nə düzgün deyil, namaz qılmaq? Namaz qılmaq da, cümədən də getmirəm, hoşum belə. Elə heç tanımadığım bir sima idi, rastıma çıxmışdı. Yəni, qayda olaraq bilin də, yəni əslində, xavarizlər barədə Peyğəmbər sallallahu aleyhi və səlləmdən varid olan hədisləri oxuyanda, həmçinin sahabələrin zamanında olan xavarizlərin o vəsiflərini oxuyanda, görəndə, biləndə bu şeylər bizi təəccübləndirmir də. Aydındır. Çünki hətta belələrinə adam bəzən tərəddüd edir ki, yəni xavariz demək olar ya olmaz. Nə mənada? Çünki Allah Rasulü bayaq dediyim kimi bütün hədislərdə xavarizlər ibadət yönündən onlar, yəni ibadət əhli, abid, zahid insanlar kimi vəsf olunublar. Və onlar tarix boyunca, o, mən söhbət edirəm, köhnə, qədim xavarizlərdən çoxsu sadiq olublar, yalan danışmırlar. Ona görə hədis əhli xavarizlərin rəvayət etdikləri hədislərə daha çox etimad ediblər nəinki rafizlərin. Buxari, Müslim və digər hədis kitablarında nə qədər rafilər var? Xaricidirlər. Xavarizlər rafilərdir. Etibarlı rafilərdir. Çünki bidət əhlinin rəvayəti qəbul olunur, olunmur. Və
Bidət əhlinin rəvayəti qəbul olunur şərtlərlə. Şərtlərdən də əsası nədir? Əgər öz bidətini dəstəkləyəcək hədis rəvayət etmirsə, adi bir hədis və siqa, güvənilən ravid isə qəbul olunur. Yəni, hətta tarix boyunca onlar bu cür tanınıblar. Məsələn, rafislərin xilafına. Yəni, doğru danışıblar, yediklərinə, içdiklərinə fikir veriblər. Yəni, məsələ necədir? Ümumiyyətlə, şeytan insana tək asiliklərlə yaxınlaşmır. Şeytan insana itayətlə, ibadətlə də yaxınlaşır. Əgər görəndə ki, insanı bu dində bidətlərin ortaya çıxma səbəbi nədir? Bu dində bidətlərin ortaya çıxma səbəbi elə budur. Yəni, şeytan bir insandan asili barədə əlini üzəndə keçir sağ tərəfdən. Xeyir, ibadət üzərində onu azdırmaq. Və beləcə bidətlər ortaya çıxır. O elə insanın xeyir üzərində şeytanın insanı azdırmasıdır. Ona görə ehtiyatlı olmaq lazımdır. Və şeytan bunu edəndə nə edir? Əsas birinci mərhələ öz varlığını insana unutdurur. İnsan fərqinə varmır ki, bu şeytandandır. Məsələn, bugünkülərin halına baxın və təbii ki, iblis atamız Adəmi cənnətdən çıxaranda nə dedi? Dedi ki, mən sizin üçün xeyr istəyən nəsiyyətçiyəm. Xeyr istəyən. O belə yaxınlaşır. Xeyr adıyla. Və ona görə bunlara da gəlib, məsələn, qulaqlarına, nəfslərinə pıçıldayıb. Fikir ver, nəticə nə olub? Nəticə olub ki, ibadətlər qüvvədən düşüb və haramlar halallaşıb. İbadətlər, yəni şeytan elə istədiyi budur da. Yəni, ibadətlər qüvvədən düşüb necə? Yəni, deməli, cüməyə gedmir. Çünki darül küfürdə deyir, cümə qılınmır. Yaxşı, cümə getdi. Cəmaat namazları qılınmır, qılmır. Çünki bu məscidlər təqva üzərində tikilməyib. Dirar məscidi ilə münafiqlər məscidi müqayisə edir. Məscidlər getdi, cəmaat namazları getdi. Saqqal saxlamır zahiri ibadətdə əməllərdən. Və hətta bəzilərinin yoldaşları hicab belə taxmayanlar var. Deyirlər ki, darul küfürdə, darul hərbdə bu icazəlidir. Yəni, yəni ibadətlər düşür. Və sonra haramlar da halallaşır. Zinanı edib, zinanı halal bilirlər ona görə ki cəmiyyətdə yaşayan öz cəmiyyətlərində bütün qadınları cariyə hökmündə görürlər. Onlara görə darul hərbdir və darul hərbdə bütün qadınlar, müsəlman qadınlar cariyə hökmündədir və bu adla zina halallaşıb. Sonra oğurluq halallaşıb qənimət adıyla. Məsələn, onlardan biri, bəli, girir dükana, məsələn, oğurluyu çıxır. Ona görə halaldır. Çünki ona görə o kafir malını götürüb, darul hərbdədir və bu qənimət malıdır. Və salam. Və beləcə, haramlar nə olur? Halallaşır. İbadətlər də düşür qüvvədən. Və salam, yəni, da şeytan elə bunu istəyirdi. İstədiyinə də nail olur. Və sonra nəticə olur ki, mən real olan bir şey deyirəm, yəni özüm şəxsən şahidi olduğum. Və nəticə sonra elə olur ki, insan namazı tərk edir. Namazı. Təkfirçi təsəvvürlə. Dünənəcən 10 il, 15 il namaz qılmayan kafirdir deyən namazı tərk edib. Şeytan buna yaxşı hansı yerdən yaxınlaşıb? Səncə yəni. Yoxsa insan ağlına gələ bilmir ki, yəni necə ola bilər ki, 10 il, 15 il namaz qılmayanı kafir görən biri indi namaz tərk edib. Şeytan buna necə yaxınlaşıb? Bu olan hadisədir. Belə yaxınlaşıb ki, buna deyib ki, sən tohid əhlisən. Bax o namaz qılanlara, məsciddə namaz qılırlara, cümələrə gedirləri, minlərlə, on minlərlə insan. Hə, onların namazı var, əyilib dururlar. Amma onların tohidi yoxdur. Çünki tağıtı inkarləməyiblər. Deməli, onlar nədirlər? Kafir. Amma sən tağutu inkar eləmirsən, səndə imanın əsli var. Namaz qılmasadına, qiyamət günü bu, yəni imanın əsli səni qurtaracaq. Namaz tərk edib. Aydındır. Və belə.
xavarçlarının təkfirçiləri fərqləndirən? Xavarçlarına təkfirçilər fərqləndirmək deyilən şey yoxdur. Təkfirçilər xavarçlılar. Sadəcə olaraq xavarçlərin yəni növləri var da. Var məsələn biraz yüngül olanları var, biraz xəbis olanları var. Dili ilə fitnə edənləri var, əməllə fitnə edənləri var. Məsələn biri var deyir ki, misal üçün. Deyir ki, məsələn İmam Albani murciyədir. Xaricidir. Ha, o birisi deyir ki, sən deyir Albaniya murciyə deyirsən, yəni bidətçi deyirsən, təkfirləmirsən. Deyir, yox, bidətçi görəm, təkfirləmirəm. Ona görə o da təkfir olunur, kafir görmədiyinə görə. Buna bu eyni deyil. Amma hər ikisi də zəlalətdədir. Amma biri şiddətlidir, biri biraz yumuşaqdır, belə. Yəni, onların içərisində eləsi var ki, yəni, təsəvvür elə, alimləri təkfir eləmək mərhələsini keçib. Və öz fikrində olanlardan elələri var ki, alimləri təkfir etmirlər. Deyirlər murciyə, deyirlər saray alimləri, belə ləqəblər verirlər, amma təkfir etmirlər. Təkfir etmədiklərinə görə onları təkfir edən xavarislər var. Bunlar eyni deyirlər. Və belə yəni. Amma ümumən xariciliyin əsli ikidir. Bir təkfirdir, təkfir. Bir də xuruc. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm onları vəsf edəndə necə vəsf edir? Deyir ki, onlar bütə ibadət edənləri tərk edəcəklər, işləri müsəlmanlar nə olacaq? Bütə ibadət edənlər tərk edəcəklər. İşləri müsəlmanlar nə olacaq? Və Allah Rasulü aleyhissalatu vəsələm dediyi kimi də oldu. Və onların xavaric olmalarının ən gözəl dəlillərindən birisi, hətta onları bunu sübut edəcək dəlildir. Bu da vaqiyədən, yəni real bir misaldır deyirəm, başıma gələn bir hadisədir. Çünki onların, yəni təbii ki, onlar özlərini xavaric görmürlər. Bu hədislər ki var, onları keçmir. Yəni onlar deyirlər ki, bu hədislər xavaricilər barədədir də. Təsəvvürlə, bunu deyən mənə, bunu deyən adam Azərbaycanda, yəni mən belə düşünürdüm ki, xavariciliyin ən son nöqtəsində idi. O qrup cəmaatdan idi ki, özlərindən başqa hər kəsi, hətta digər təkfirçilər belə təkfir edirdilər. Hətta bizdən biri və qardaşlardan biri onlarla söhbət etməyə gedəndə əlində bir kitabla gedib, kitab da Seyyid Qutbun fikirlərinə rədd bir kitab olub. Bu da gəlib oturub, onlar görüblər ki, kitab Seyyid Qutba rəddi, rədd bir kitabdır. Deyib, buna niyə gəlmirsən bizim üstümüzə? Biz bunun özünü kafir görürük. Aydındır. Belə bir dəstə. Söhbət əsnasında, təbii ki, onlar hətta bu həddə olsa belə, onlar deyirlər ki, o hədislər xavarislər barədədir. Biz xavaris deyirik. Ha, onda deyirsən ki, və belə də dedik. Və cavab gəlmədi. Nə? Dedi ki, axı, o hədislərdə gəlir axı. Bəzi hədislərdə ki, xavaricilər qiyamətəcən olacaq. Yəni, ola bilsin ki, məsələn, hansısa firqi qiyamətəcən olmasın. Hasansa kökü kəsilsin. Xavaricilər barədə gəlib ki, onlar qiyamətəcən olacaqlar. Deməli, onlar hər əsrdə olacaqlar. Və onlar bu əsrdə də var. Mən də bilirəm ki, bu qabağımda oturan bu ən yuxarıda olanlarındandır. Yəni, biraz aşağıda olanı olsa, mən buna desəm ki, yaxşı sən deyirsən, mən xavaris deyiləm. Bəs xavaris kimdir? O özündən yuxarıda olanı göstərəcək. Bu indi ən yuxardadır. Buna deyirəm, yaxşı, Allah Rasulu buyurur ki, xavarislər daima olacaq. İndi də var. Sən də deyirsən ki, bu bizə aid deyil. Yaxşı, sənə aid deyil. Onda bu hədislər kimi aiddir? O xavarisləri mənə göstər. Göstərə bilmədi. Çünki özündən yuxarıda olan yoxdur axı. Aşağıdakılar da hamısını kafir görür. Onda elə çıxır ki, Allah Rasulunun sözü, sən Allah Rasulunu təksib edirsən. Yəni, xavaric göstərə bilmir. Aydın oldu.